Siparişlerin maliyeleştirilmesi. Hiçbir biznes sahibi istemez ki, maliye sıkıntısı ucubatından işleri bir müddetlik dayanmalı olsun. Ama bazen biznes mühitinde bu hallar kaçılmaz olur. Məsələn, siz tərəfdaşlıq etdiyiniz alıcı şirkəti davamlı olarak mal veya xidmətlə təchiz edirsiniz. Lakin alıcı şirkət sifarişin ödənişini təhvil təslimdən sonra ödəməyi planlaşdırsa da, sifarişin dərhal yerinə yetirilməsini sizdən tələb edir. Axı sifariş birdən-birə hazır olmur. Bunun üçün işçilərin əmək haqqı, xam mal, icarə və istehsalat kimi gözləməyən bir sıra xərclər var. Bəlkə biznes kreditinə müraciət etmək olar. Amma girov, çoxlu sənəd tələbi və uzun-uzadı proseslər olmasa, bir tərəfdən sifarişçinin gözləməyə vaxtı yoxdur, digər tərəfdən isə sifarişi əldən vermək olmaz. Bu problemlərlə davamlı olaraq qarşı-qarşıyasınız? Elə isə Rabitə Bankın sifarişlərin maliyyələşdirilməsi xidməti tam sizin şirkət üçündür. Siz sifarişçi tərəflə aranızda bağlanan alqı-satqı müqaviləsini, sifariş və ya xidmət orderini, o cümlədən, öz satıcınızla aranızda bağlanan alqı-satqı müqaviləsini və fakturanı Rabitə Banka təqdim edirsiniz. Lazımi sənədlər təqdim edildikdən sonra sifariş məbləğinin qarşılığı olaraq Rabitə Bank sizə 1 milyon manata dək vəsait təqdim edir. Sifariş icra edildikdən sonra alıcı sifariş məbləğini sizin Rabitə Bankdakı hesabınıza köçürür və Rabitə Bank sizin borcunuzu silir. Beləcə, siz sifarişi yerinə yetirmək üçün aylarla gözləyib işlərinizə fasilə vermirsiniz. 14%-dən başlayan sərfəli şərtlərdən yararlanmış olursunuz. Çoxlu sayda sənədlər toplayıb girov təqdim etmirsiniz. Siz də rahat bankçılığa keçin, biznesiniz rahat və fasiləsiz davam etsin. Rabitə Bank, rahat bankçılıq.